Xalqımızın iradəsinin sarsılmadığı Milli Azadlıq Hərəkatının başlanğıc nöqtəsi olan həmin günü əbədiləşdirmək məqsədi ilə 20 yanvar metrosunda abidə də ucaldıldı. Çünki Sovet ordusu məhz həmin ərazidən paytaxta daxil olub, insanları güllə baran etmişdilər. Bu, bir xalqın var olma istəyinə qarşı silahların danışdığı gün idi. İllər keçir, zaman dəyişir. Dəyişməyən həmin gün Əli Yalın tank qarşısına çıxan Azərbaycan oğullarının ruhuna olan ehtiram və hörmətdir. Bugün onlar yenə də eyni məhəbbət və minnətdarlıqla yad edilirlər. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Sovet ordusu Bakıya müxtəlif istiqamətlərdən daxil olub. Xüsusilə də əvvəllər 11-ci Qızıl Ordu meydanı adlandırılan ərazidən şəhərə girərək Əli Yalın silahsız insanların qarşısına silahla, zirehli texnika ilə çıxıb. Hazırda Bakının Yasamal rayonundakı həmin ərazi 20 yanvar dairəsi adlanır. Burada Həsən bəy Zərdabi və Müzəffər Həsənov küçələrinin kəsişməsində qanlı yanvar şəhidlərinin xatirəsinə memorial abidə kompleksi inşa olunub. 2010-cu ildə açılışı olan abidə kompleks 4 ay müddətində ərsəyə gəlib. Layihənin memarı Ədalət Məmmədov, heykəltaraşı Azad Əliyev və Cavanşir Dadaşovdur. Müəlliflərin hər biri 20 yanvar faciəsinin şahidləridir. Mən bu hadisənin şahidi olduğuna görə öz yaşadığım o hissləri bu abidədə mümkün qədər çalışmışam göstərim. Bu bizim millətimiz faciəsi ilə yanaşı, həm də orada mən qəhrəmanlıq obrazlarını çalışdım ki, bu abidədə onu verə bilər. Baxırsınız, orada ana uşaqla var, çünki belə bir hadisə olmuşdu, ana ilə uşaq həlak olmuşdu. Sonra qoca var, cavan var. Kompleksin ümumi sahəsi 1500 kvadrat metrdir. Xatirə kompleksinin mərkəzində postamentlə birlikdə 8 metr hündürlüyündə əzəmətli abidə ucaldılıb. Ən çətin hissələr burada demək olar ki, onların hərəkətlərində, sonra simalarında o qəhrəmanlığı vermək və onu seyirciyə çatdırmaqdır ki, yəni bu abidə bir qəhrəmanlıq obrazı kimi qalsın. 20 yanvar memorial abidə kompleksinin məhz bu ərazidə qoyulması heç də təsadüfi deyil. Biz burada parkın bir hissəsini yarım dairə şəklində, qövs şəklində götürdük ki, hər yerdən bu görsənməli idi, hər yerdən bu seçilməli idi, yəni baxış nöqtəsi olmalı idi. Bunun da arxa tərəfindəki bu kaskad tipli ki, biz divarlar qoymuşuq. Bu heykəl daimi bizim istimizi hiss eləməlidir, bizim ağırışımızda olmalıdır. Biz bunu göstərmək istədik. Həmin gecə xalqın azadlığı uğrunda şəhid olan qəhrəmanlarımızın adları elə onların xatirəsinə ucaldılan memorial kompleksinin divarına həkk edilib. Yanvar hadisələrinə hüquqi siyasi qiymət verilməsində, həqiqətlərin dünya ictimaiyyətinə çatdırılmasında ümummilli lider Heydər Əliyevin əvəzsiz xidmətləri olub. Abidə kompleksin divarlarında da Ulu Öndərin 1990-cı il yanvarın 20-si Azərbaycanın tarixinə ən faciəli günlərdən biri, eyni zamanda xalqımızın qəhrəmanlıq səhifəsi kimi daxil olmuşdu sözləri də qızıl hərflərlə qeyd edilib. Silinməyən tarixi elə xalqımız da unutmur. Hər il olduğu kimi bu ildə abidə kompleks insanların ziyarətgahına çevrilib. Yanvarın 20-si qanlı gecə olsa da, qanlı gün olsa da, amma bizim bu qəhrəmanlıq günümüzdür, rəşadət günümüzdür. Hər zaman 20 yanvar günündə istər şəhidlər xiyabanında, istər bax bu 20 yanvarda metroya yaxın olan bir məkanda olan bu abidənin önünə gəldik, unutmuruq. Şəhidlərimizi unutmağa haqqımız yoxdur. Mən o vaxtları belə xatırlayıram. Çox acılı bir günlər idi. Buralar bütün yol qalıq idi. Burada insanları, oradan tanklar gəlmişdi, burada insanları qırmışdı. Mən İki gün ondan sonra gəldi. Mənim rəhmətli qardaşım burada iştirak eləmişdi həmin gecə. Yaralıların çoxun onlar daşımışdı. Uşaqdan böyüyə hər kəs bu şanlı tarixi qürurlanır. Şəhid
sərhədlər qorumadı için bu bayraq. Hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerin, vətən inancın, bu vətən savaşı xalqın ruhudur. Geriyə çəkilmədik, qorxu nədir bilmədik. Şəhid olduq, ölmədik 20 yanvar günü. 20 yanvar şəhidlərinin səptikləri azadlıq toxumları xarı bülbüllər kimi boyatdılar. Azadlıq fədailərinin yolunu vətən müharibəsi iştirakçıları davam etdirdilər. Xalqımızın qəhrəmanlıq səhifəsini yazan oğul və qızlarımıza Allahdan rəhmət diləyirik. 20 yanvar şəhidlərinin əziz xatirəsinə ehtiramla Günnaz Hacıyeva, Elvin Qəhrəmanov, Sevgi Ərizadə həftənin yekunu üçün.